Növbəti sujetimizin qəhrəmanı 20 yaşını cənnətdə qeyd edən Hüseyn Mirzəyevdir. Canından vətənə pay verən qəhrəmanımızı gəlin yaxından tanıyaq. 1-ci ildə Gəncə şəhərində anadan olan Hüseyn Mirzəyev qürbətdə olsa da əskərlik yaşı çatanda xidmət etmək üçün vətənə qayıdır. Ordumuzun əks hücum əməliyyatı başlayanda Füzuli istiqamətindən başlayaraq döyüşlərdə iştirak edir. 19 yaşında isə şəhadətə yüksəlir. Biz ailənin qonağı olanda şəhidimizin onsuz keçən ilk ad günü 20 yaşı qeyd olunurdu. Qatil cülləsinə qurban gedərkən gözünü sabaha dikdi şəhiddə. İç rəngli bayrağı öz qanları ilə vətən torpağına çəkdi şəhidlər. Biz onun ad gününü qeyd edirik öz olmadan. İndən sonra da yəqin ki 30 ildə olsa, 10 ildə olsa, nə qədər yaşasam öz olmadan qeyd edirəm. Vətənin qəhrəman oğlunun son danışığı 12 oktyabrda ailəsi ilə olub. Üzündəki təbəssümlə yaddaşlarda qalan Hüseynin şəkilləri şəhadətə yüksəldikdən sonra şəhid Hüseyn Mirzəyev yazılaraq fəxirlə hər yerə asılıb. Döyüş yoldaşları deyirdi ki, nəinki döyüş yoldaşları, anadan olandan gülürdü. Ağlamaqla arası yox idi. Həvəssiz də gedib də. Mənim cavan uşaq nətər, 18 yaşında uşaq nətər olmalı, həvəsli gedib. Bu Qarabağ müharibəsi başlayanda 88-ci ildə yadıma gəlir. Onda mən məktəbdə oxuyurdum. Mən heç düşünməzdim ki, 30 ildən sonra mənim oğlum Qarabağala, yəni onlar 30 ildən sonra müharibəyə gedirlər. 30 ildən sonra mənim oğlum iştirak edir. Oğlumla fəxr edirəm ki, yəni 30 ildə itirdiyimizi ağlıma gəlmədən oğlum bizə qaytardı. Yəni tək o yox, onunla belə bütün şəhidlər. Şəhidimizdən 3 yaş kiçik olan qardaşı deyir ki, Hüseyn təkcə qardaş deyil, dost olub. Yəni uşaq vaxtı dalaşırdıq, eləyirdik. Barışırdıq, çox tez barışırdıq. Küçədə kimlənsə də dalaşırdım, gəlirdi. O uşaqla dalaşırdı ki, sən mənim qardaşıma niyə belə isən? Mən qoruyucu olub, şəhid deyər adama qismət olmur. Mən fəxr edirəm qardaşıma. Azərbaycan ordusunun əskəri olan Hüseyn Mirzəyev vətən müharibəsində Füzuli, Cəbrayıl və Xocavəndin azadlığı uğrunda vuruşub. Əskər yoldaşı gəlmişdi bura, dedi, qardaş olmuşduq biz. Çox ağladı, şəkili diz söhdü. O uşaq da özü də yaralanmışdı, papalinə gəlmişdi. Orada da axtarılmış Hüseyni. 70 gün axtardıq. Addım bə addım axtardıq, çox axtardıq. Ondan sonra 70 gündən sonra xəbər gəldi. Dedilər, şəhid olubdu. Torpaqlarımız uğrunda şəhid olubdu. Şəhidi uca bir yerdir, hər adam ora çatmaz. Hər adama nəsib olmur. Və mən də bir nənə kimi fəxr edirəm nəvəmlə. Amma hamı bilir ki, dözülməz dərddir yəni bu. Allah rəhmət eləsin, yeri cənnət olsun. Mənim uşağım çox ürəkli, ciyarı uşağı idi, qorxmaz uşağı idi, qorxmaz. Odun üstünə gedərdi, qorxmurdu yəni. Hüseyn Mirzəyev 13 oktyabrda Füzuli rayonu uğrunda gedən döyüşlərdə qəlpə yarası alaraq şəhidlik zirvəsinə yüksəlib, nəşi isə 70 gün sonra tapılıb. 22 dekabrda Gəncə Şəhidlər Xiyabanında dəfn olunub. Ayşə Rızayeva, Rüfət Vaqifoğlu, Gəncə.